Hazırda dünyanın gündəmində koronavirus və bu virusun mutasiya etmiş yeni növü B117 SARS-CoV-2 var ki, bununla bağlı bütün məsələlər təbii ki araşdırılır. Dünya Sağlıq Örgütü, yəni Ümumdünya Səhiyyə Təşkilatı da yəqin ki yaxın zamanlarda tam dəqiq bununla bağlı açıqlamalarını edəcək. Türkiyədə də COVID-19, eləcə də COVID-19'un mutasiya etmiş yeni növü ilə bağlı mübarizələr davam etdirilir ki, yeni növlə bağlı mübarizə aparmaq üçün Türkiyə bütün dünyada olduğu kimi 4 ölkə ilə, hansı ki bu ölkələrdə yeni növ virus artıq geniş şəkildə yayılmağa, sürətlə yayılmağa başlayıb. Niderland, Danimarka, Böyük Britaniya, İngiltərə və Cənubi Afrika ilə sərhədləri bağladı müvəqqəti, yəni bu ölkələrə uçuş və bu ölkələrdən gəliş həyata keçirilməyəcək. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca koronavirusun mutasiya etmiş yeni növü ilə bağlı bir açıqlama etdi və bildirdi ki, bu növün Türkiyədə müşahidə edilib-edilməməsi ilə bağlı araşdırmalar aparılır. Ümumilikdə isə Türkiyənin Səhiyyə Naziri qeyd etdi ki, sentyabr ayından ta bugünə qədər COVID-19'a yoluxmuş şəxslərlə bağlı araşdırmalar aparılır ki, ümumiyyətlə Türkiyədə koronavirusun mutasiya etmiş hansı növlərinə rast gəlinib ki, bununla da bağlı tez bir zamanda açıqlama ediləcək. Az öncə dediyim kimi, COVID-19'la bağlı mübarizə bir çox ölkələrdə sərtləşdirilib ki, bu da öz nəticəsini verməyə başlayıb. Türkiyədə yeni il qabağı müəyyən sərt addımlar atan ölkələr sırasındadır. Belə ki, 20 gün bundan öncə Türkiyədə günlük koronavirusa yoluxan şəxslərin ümumi sayı 36 minə yaxın idi. Lakin 20 gün bundan öncə Türkiyə məhdudiyyətlər tətbiq etməyə başladı və bu məhdudiyyətlər sırasında bir çox İHŞ obyektlərinin bağlanması nəzərdə tutulurdu ki, onların yerində xidmətə deməli son verildi müvəqqəti olaraq ki, bu virusla mübarizə aparmaq mümkün olsun. Restoran və kafelər bağlandıqdan sonra isə artıq yoluxma sayında ümumi bir geriləmə var. Məsələn, yoluxmanın ən çox müşahidə edildiyi İstanbulda artıq %40% azalma var ki, bu yoluxanların deməli reanimasiya yerləşdirilməsində də %25% azalma müşahidə edilir. Yeni ildə isə bayram keçirilməsinə icazə verilməyəcək. Yəni söhbət yaşayış obyektlərinin və restoran, eləcə də otellərin ölkə xaricindən gələn turistlər üçün keçirəcəyi bayram şənliklərindən gedir. Türkiyənin Daxili İşlər Nazirliyi 81 şəhərin valiliyinə bu barədə bir sərəncam göndərib və həmin sərəncamda bildirilir ki, otellər, yəni xaricdən gələn turistləri qəbul edən otellər, eyni zamanda restoranlar canlı musiqi etməyəcək və bundan başqa insanların sıx gələ biləcəyi bütün addımlardan çəkiləcəklər. Hazırda isə Türkiyədə bu, az öncə demişdim ki, məhdudiyyətlər öz nəticəsini verməyə başlayıb. Artıq 3 gündən çoxdur ki, yoluxanların sayı sağalanların sayından azdır. Yəni, sağalanların sayı artıq üstünlük təşkil edir. Ümumi gün ərzində qeydə alınan yoluxmalarda isə rəqəm 20 gün bundan öncə əgər 32-33 mindən yuxarı idisə, hazırda isə 20 mindən aşağıdır. Ötən gün 19 min şəxsə 24 saat ərzində koronavirus diaqnozu qoyulduğu ilə bağlı Türkiyənin Səhiyyə Nazirliyi açıqlama vermişdi, lakin buna baxmayaraq bu virustan ölənlərin sayında artım müşahidə edilir ki, 24 saat ərzində 254 nəfər məhz koronavirusun qurbanı olmuşdu. Koronavirusla mübarizədə bütün addımları özümüz də ata bilərik. Ona görə də çalışın ki, qaydalara riayət eləyəsiniz. Real TV-ni izləməkdə davam edəyək.